Səyahətə hazırlaşanmaqlar, ekrana yaxın əyləşin. Səfər üçün əsl zamanıdır deyəcəyimiz mövsüm yaxınlaşır. Bu həyəcanın üzərinə bir də hansı əşyanı aparıb-aparmamaq lazım olduğunu düşünəndə isə adam lap çaşbaş qalır. Əşya seçimi hər şeydən öncə planladığımız səyahət proqramına uyğun gəlməlidir. Belə ki, bəziləri dəniz səyahətinə, digərləri olduqca aktiv səyahətə üstünlük verir. Elə bu məqamda ortaya böyük sual çıxır. Bəs çantamıza hansı əşyaları qoyaq? Səbirli olun, indi biləcəksiniz. Seçdiyimiz səyahətin növündən asılı olmayaraq, özünüzlə götürəcəyiniz ən vacib əşyalar xarici pasport, təyyarə bileti və mobil telefondur. Maddi vəsaitə gəlincə, ödəmə kartları ilə yanaşı üzərinizdə nağd pulun olması da tövsiyə olunur. Sadaladığım bu əşyaları isə çamadanınıza qoymayın. Yaxşı olar ki, onlar əl çantanızda olsun. Digər əsas məsələ geyimlərdir. Amma ilk növbədə təyyarə biletində göstərilən çəkini və gedəcəyiniz ölkədə alış-veriş məkanlarını da olacağını unutmamaq lazımdır. Maqlar, gəldik çatdıq süjetimin ən maraqlı məqamına. Sual verəcəksiniz. Axı bu qədər əşyanı bir çantaya necə yığmaq olar? Olar maqlar. Əgər düzgün şəkildə yerləşdirsəniz. İlk növbədə corablarınızı qatlayıb qoyun ayaqqabınızın içinə. Onu da salafana büküb qoyun çantanın hər iki yanına. Daha sonra qat-qat bükülmüş gecə köynəyini və dəsmalları sıx-sıx şəkildə yerləşdirin çantaya. Növbədə köynək və şortdur. Onları da səliqəli şəkildə bir-birinin üzərinə qatlayın. Hətta səyahətdə də onsuz keçirmək olmaz. Söhbət cins şalvardan gedir. Bel hissəni çantanın içinə yerləşdirin. Ayaq hissəsini isə qatlamağa tələsməyin. Çünki ikinci cins də var. Onu da əksinə qatlayın. Amma bu son deyil. Sviter və köynəkləri gördüyünüz qaydada şalvarın üzərinə yerləşdirin. Geyimlərin yerdə qalan hissələrini isə bir-birinin üstünə qoyun və ehmalca çantanın kəmərləri ilə sıx bağlayın. Əgər çantanızın çoxlu cibləri varsa, o zaman ora digər lazımı əşyaları qoymaq imkanınız var. Həyat yaşadığımız anlardan ibarətdir. Maqlar, çalışın, mümkün qədər daha çox səyahət edin. Sonda dostlar, hər birinizə bol-bol səfərlər və yadda qalan əyləncəli anlar diləyirəm. Yolunuz açıq olsun, maqlar.